Öləndə siz məni kəfən yerinə, elə öz dərdimə bükün ay illər. Onsuz da tökməyə torpağım yoxdur, üstümə daş kəsək tökün ay illər. Baxmayın bu qədər cavan yaşıma, həsrətdən dən düşüb dərdli başıma. Şəklimin yerinə məzardaşıma, əsir torpağımı çəkin ay illər. Nəşimi torpağa qatdığım yeri, arzuma, kamıma çatdığım yeri, heç nə istəmirəm yatdığım yeri, gözümün yaşıyla tikin ay illər. Ruhumu yönəldin vətənə sarı, gidib qucaqlasın girov dağları. Nə olar, nə olar qəbrimin üstündə bağrı, bir vətən ağac əkin ay illər. Bir vətən ağac əkin ay illər.